Получивший тяжелые ранения в Отечественной войне, военнослужащие Валих Мехраджоглы Исаев, Магирам Аляшрафоглы Гамидов и Эльшат Алмурадоглы Расулов сегодня утром были отправлены фондом Яшат на лечение в Турцию. В заявлении фонда говорится, что фонд Яшат будет контролировать их лечение до полного его завершения. Также отмечается, что обеспечение процесса отправки за границу тяжелораненых участников Отечественной войны на основании заключения врачей будет продолжено. Кроме того, фонд предпринимает соответствующие меры по приглашению в Азербайджан турецких и израильских врачей для проведения обследования, лечения и операций участникам войны. С целью дальнейшего упрощения процесса обращения в фонд обеспечения прозрачности путем подачи регулярных отчетов создан портал yashat.gov.az. Также функционирует колл-центр фонда 81 10. Bugün üç qazimizi Yaşat fondunun dəstəyi ilə qardaş ölkə Türkiyə Respublikasına yola salırıq. Hər üç qazimiz ərazi bütövlüyü uğrunda vətən müharibəsində ağır yaralanmışdır və onlar müalicələrin davam etdirməsi üçün daha ixtisaslı tibbi yardım almaları üçün Türkiyə Respublikasına yola salınır. Hal-hazırda Heydər Əliyevin Azərbaycan Beynəlxalq Aeroportundayam və məni Yaşat fondu müalicəmi daha effektiv və səmərəli keçirmək üçün Türkiyəyə yola salır. Nə tərcümə asan xidmət yaranmışdı, heç yanda olmayan və s. Bu Yaşat fondu da. Böyük bir fenomenal hadisə oldu. Şəxsən heç axtarmamışam, müraciət eləməmişəm. Yaşat fondu özü gəldi məni tapdı, siz gəlib məni tapmışsınız. Bir sözlə. Böyük minnətdarlıq sizinlə Cənab Ali Başkomandana çox sağ ol deyirəm ki, Azərbaycan ordusu barəsində, Azərbaycan hərbiçisi barəsində, hərbi qulluqçusu barəsində belə operativ və tez qərar qəbul edən bir təşkilat, bir qurum yaradıldı. Bu insanların hamısına təşəkkür edirəm. Həkimlərə, mənim yoldaşımın üstündə 5-ə yaxındır çox əziyyət çəkirlər. Yoldaşımı aparırlar İstanbula. İnşallah sağ-salamat dönərik. Allahdan bunu arzulayıram ki, mənim yoldaşım mənim yanımda ayaq üstə qayıtsın. Boyun nahiyyəmdən yaralandığım üçün onurla beyində zədələnmə oldu. Ayaqlarımda bir də uşaqdan aşağı hissiyyat yoxdur. Türkiyə göndər, Yaşat fondu sağ olsun. Cənab Prezident İlham Əliyevə təşəkkürümü bildirirəm, Mehriban xanıma. İnşallah sağalıb qayıdacaq. Bütün həkimlərdən də Allah canı sağ eləsin, bizə baxıblar bu vaxta kimi. Üçüncü aydır mənə baxıblar var. Yəni, özüm yiyə bilməmişəm, mənə yedizdiriblər, içizdiriblər. Onun da Allah canları sağ eləsin. Ümidim sağalmaq. Gedirəm Türkiyə, inşallah sağalıb qayıdıram da. Qarabağ Azərbaycanlıdır.